bu sayının artmasından endişeliyiz. İlerleyen saatler bu sayının artmasıyla da sonuçlanabilir. Yaralılardan özellikle ağır yaralıların rahatladığını, kurtulduğunu görüyoruz. Tanir Yıldız'ın sözlerine göre, işçilerin sayı hakkında açıklanan rəqəmlər mədən rəhbərliyi tərəfindən təqdim olunub. Hazırda 120 nəfərin dağıntılar altında qaldığı bildirilir. Şaxtaya oksigen vurulur ki, yer altında qalan şaxtaçılar boğulmasın. Qəza zamanı mədəndə 700-dən artıq fəhlə olub. Manisaya səfər edən ölkənin başnaziri Rəcəb Tayyib Erdoğan bildirib ki, partlayış bölgəsində araşdırmalar aparılır və itkin düşən insanlar haqqında məlumatlar onların yaxınlarına çatdırılır. Onun sözlərinə görə xilas etmə işləri zamanı hər cür imkandan, müasir üsullardan istifadə olunub. Maddən və manən nə gerekiyorsa bizlər Türkiyə Cumhuriyyəti Devleti olaraq kendi zaten Çalışma ve Sosyal Güvenlik Bakanlığı olarak bunun yanında işletme olarak da atılması gereken adımlar nelerse bunların hepsi de yapılacaktır. Qeyd edək ki, ötən gün Erdoğan Manisa vilayətində çıxış edərkən işçilərin etirazları ilə qarşılanıb. Bu səbəbdən başnazir çıxışını dayandırmaq məcburiyyətində qalıb. Bundan əlavə, əsəbi kütlə Hakim Ədalət və İnkişaf Partiyasının yerli ofisinə hücum edərək binanın şüşələrini qırıblar. Türkiyə Manisa vilayətinin Soma şəhərindəki kömür mədənində baş vermiş partlayışın fəsadlarının qarşısının alınması üçün yardım təşriflərini qəbul etməyib. Qeyd edək ki, son 73 ildə Türkiyədə 3000-dən çox mədənçi ölüb. Mindən artıq insan isə yaralanıb.